təntənəli tədbir Dövlət Təhlükəsizlik Xidmətinin rəisi. General Polkovnik Mədəd Quliyev və iştirakçıların ümummilli lider Heydər Əliyevin əziz xatirəsini yad etməsi və onun abidəsi önünə gül dəstələri qoymaqla başladı. Sonra döyüş bayrağı sıra meydanına gətirildi. Azərbaycan Respublikasının müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olmuş qəhrəmanlarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Dövlət himni səsləndirildi. Sonra gənc əsgərlər təntənəli surətdə hərbi and içdilər. And içmə münasibəti ilə hərbi hissənin şəxsi heyətini və tədbiri qürurla izləyən valideynləri, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin adından təbrik edən General Polkovnik Mədəd Quliyev, bugün yaşadığımız sabitlik və firavanlığın, müstəqilliyimizin nə qədər böyük çətinliklər bahasına başa gəldiyi barədə danışdı. Çox təhlükəli idi, çünki burada digər dövlətlərin xüsusi xidmət orqanları aktiv, yırtıcı siyasətlərini aparırdılar, addımlarını atırdılar. Mədəd Quliyev qeyd etdi ki, yalnız xalqın tələbi ilə hakimiyyətə ümummilli lider Heydər Əliyevin dəvət olunması müasir Azərbaycan dövlətini məhv olmaqdan xilas etdi. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi qeyd etdi ki, Ulu Öndərin siyasi xəttini layiqincə davam etdirən Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə görülən tədbirlər ölkəmizin müstəqilliyini gücləndirir. Respublikanın müdafiə qabiliyyətini durmadan möhkəmləndirir. Silahlı qüvvələrin hərbi və hərbi texniki potensialını artırır. General Polkovnik Mədəd Quliyev zabit və əsgərlərə vətəni müdafiə etmək kimi şərəfli və məsuliyyətli borcun yerinə yetirilməsində uğurlar arzuladı. And içmə mərasimi bir daha nümayiş etdirdi ki, silahlı qüvvələrimizdə hərbi vətənpərvərlik ruhu çox yüksəkdir və müasir Azərbaycan ordusunda xidmətlə fəxr edən gənclərimiz vətən uğrunda canlarından belə keçməyə hazırdırlar.